Hər çağınız şən olsun, gənclər və ruhu gənc olanlar. Deyirlər, qürbətin odu da vətənin tüstüsü qədər parlaq ola bilməz. Vətənimizi sevmək, ölkəmizi görmək, tanımaq, inanıram ki, hər birimiz üçün, düşünürəm ki, daha doğrusu, hər birimiz üçün önəmli olmalıdır. Elə cümlələrimizin əsnasında, verilişimizin bu sayında mövzumuzu ölkəmizi tanıyaq tur aksiyası çərçivəsində gəzən gənclərimizlə bağlı etdik. Çünki onlar bu günləri Qubaya qayıdıblar, onlar cənub bölgəsini gəzdilər və inanıram ki, xoş təəssüratla qayıdıblar və eyni zamanda bu aksiya haqqında yaranan sualları cavablandırmaq üçün bu günləri bizim qonaqlarımız var. Qonaqlarımızı sizə təqdim edirəm. Quba rayon Gənclər və İdman İdarəsinin rəisi Mustafa müəllim Növbəlayev. Xoş gəlmisiniz. Quba təhsil şöbəsinin metodisti Rüstəmova Mehbarə müəllimə, siz də xoş gəlmisiniz. Və Quba rayon İcra Hakimiyyəti aparatının baş məsləhətçisi Anar müəllim Məmmədov. Xoş gəlmisiniz bir daha hər biriniz və eyni zamanda bu günləri Qubaya qayıdan bizim belə deyək aksiyacılarımız, siz də xoş gəlmisiniz. İstərdim elə bu qayıdışla özümüz özümüzü təbrik edək, əlbəttə ki, alqışlarımızla. Xoş gəlmisiniz bir daha. Elə ilk sualımızı səsləndirək, Anar müəllim, əlbəttə digər müəllimlərin icazəsi ilə sizə. Bildiyimiz kimi şagirdlərimiz Turaksiya çərçivəsində Cənub bölgəsinin regionlarını gəzdilər. Bu aksiya çərçivəsində onlar nəyi öyrəndilər, necə dincəldilər, ümumiyyətlə, necə oldu? Çox sağ olun. Əvvəlcə tamaşaçılarımıza salamlayıram. Sizə öz təşəkkürümüzü bildirirəm. Hı-hı. Dəvət elədiyinizə görə kollektinizə uğurlar arzulayıram. Çox sağ olun. Bildiyimiz kimi artıq 11-ci dəfədir ki, möhtərəm prezidentimiz Cənab İlham Əliyevin müvafiq tapşırığına əsasən ölkəmizi tanıyaq layihəsi respublikamızda ildə iki dəfə olmaqla reallaşır. Bu tur aksiya çərçivəsində bizim rayon məktəbliləri ölkəmizin müxtəlif köşələrini, rayonlarını, bölgələrini gəzir və görməli, gəzməli yerləri ilə tanış olurlar. Bu dəfəki səfərimiz bizim cənub bölgəsində idi. Məktəblilərimiz Lənkəran, Masallı, Astara rayonlarında oldular. Oranın deməli, qədim tarixi məkanları ilə, təbiətin gözəlliyi ilə, eləcə də yeni yaradılmış müasir infrastrukturu ilə tanış oldular. Bu layihənin əhəmiyyəti çox böyükdür. Belə ki, məktəblilərimiz layihə çərçivəsində gəzdikləri yerlərdən yüksək təəssürat alırlar və çox böyük belə deyək də, intellektual səviyyələrin artırması baxımından öz biliklərini artırırlar. Məktəblərimizin ümumi əhval-ruhiyyəsi yaxşı oldu. Belə demək olar ki, onlar 2-3 gün ərzində çox gözəl istirahat edirlər. Biz elə onlarla sorğu apararkən, hətta onların necə xoş belə deyək də, orada həmin ərazidə necə xoş qarşılanmağı, gəzməkləri soruşduqda onlar deyirdilər ki, yəni bir neçə gündə artıq olsaydı biz qalardıq. Yəni heç bir darıxma prosesi olmadı, sağlam şəkildə qayıdıb rayonumuza gəldik. Anar, mən bildiyimiz kimi siz onların qrup rəhbərləriydiniz. Necə sizin xoşunuza gəldi mi? Bəli, yəni bu dəfəki qrupda yeni komanda üzvləri də əlavə olunmuşdu. Ümumiyyətlə, şagirdlərimiz tamamilə yeni şagirdlərdir. Yəni, təkrarçılığa yol verilmir. Yəni, bir dəfə gəzən məktəblilər artıq ikinci dəfə həmin turaksiyada iştirak etmirlər. Eləcə də turaksiyanın məsul şəxsləri olur. Yəni, təhsil şöbəsindən müəllimlər, eləcə də bir həkimimiz. Yəni, tamamilə biz tərkibi dəyişmişdik və çox yaxşı oldu. Yəni, heç bir çətinlik olmadı. Mehbar müəllim, sizin fikirlərinizi bilmək istəyərdim. Mən də hər birinizi salamlayıram. Təşəkkür edirəm ki, bizi dəvət etmişsiniz. Bizim fikirlərimizi bilmək istəyirsiniz bu tur aksiya haqqında. Anar müəllimin qeyd elədiyi kimi, ölkəmizi tanıyaq tur aksiyası artıq 2014-cü ildən tərəfə möhtərəm prezidentimiz Cənab İlham Əliyevin təşəbbüsü ilə həyata keçirilir.
Həqiqətən də bu tur aksiyasının həyata keçirilməsi təqdirə layiq bir haldır. Çünki bu tur aksiya çərçivəsində bizim şagirdlərimiz özləri yaşadıkları bölgədən əlavə digər bölgələrlə də yaxından tanış olur. Dərsliklərdə oxuduqları nəzəri bilikləri əyanlı şəkildə öz gözləri ilə görürlər. Bu sonuncu tur aksiya Lənkəran Astara Masallı bölgəsinə getmək nəzərdə tutulmuşdu və bu 3 gün ərzində şagirdlərimiz Cənub bölgəsi ilə demək olar ki, Cənub bölgəsinin hər bir şəhəri ilə, Lənkəranla, Masallı və Astara ilə yaxından tanış oldular. Lənkəranda bir çox sənayi müəssisələri, yeni tikililər və eyni az zamanda Tarix Diyarşünaslıq Muzeyi və Sovet İttifaqı qəhrəmanı Həzə Aslanovun E-Muzeyi ilə tanış oldular. Və həmin indi şagirdlərimizin öz fikirlərində də bildirərlər bu haqda. Deyərlər, həqiqətən də Həzə Aslanovun E-Muzeyinə getmək şagirdlərin çox böyük mərağına səbəb oldu. Eyni zamanda Tarix Diyarşünaslıq Muzeyində Lənkəran xanı haqqında geniş ətraflı məlumatla məlumatlandılar və eyni zamanda da bizim şagirdlərimizdə çox böyük maraq var idi. O ekskursiya zamanı hansı əraziyə gedirlərsə öz suallarını verirdilər və əlavə məlumat əldə etmək istəyirdilər. Daha sonra şagirdlərimiz Masallıya səfər etdilər. Səfərin ikinci günü Masallıda sənaye şəhərciyi var. Yeni qurulub, yeni istifadəyə verilib və asan xidmət kompleksi ilə tanış oldular və asan xidmət kompleksində şagirdlərimiz həmin kompleksdə festival keçirilirdi. Festivalın iştirakçısı oldular və bizə də xoş oldu ki, o festivalda Quba iştirakçılarını da gördük. Qubanın sərgisi də orada nümayiş olunurdu. Qubadan bir gəncimiz Xəyyam, bilmirəm, soyadını bilmirəm, Xəyyam müəllim orada iştirak edirdi. Və bu festivalda da şagirdlərimiz həqiqətən də çox böyük ruh yüksəkliyi ilə qarşılandılar rayon icra hakimiyyətinin nümayəndələri tərəfindən. Və daha sonra Lənkəran şəhərinə səfər oldu. Astara şəhərinə, Astaraya səfər oldu. Astarada da şagirdlər çay fabriki istehsal prosesi ilə, çay fabrikində istehsal prosesi ilə tanış oldular. Bu bələdçiyə çoxlu suallar verirdilər ki, çayı necə istehsal edirlər, necə bizim bu içdiyimiz çay necə istehsal olunur, necə ərsəyə gəlir ki, biz bu çaydan bu cür istifadə edirik. Daha sonra çay plantasiyaları ilə tanış oldular və orada sitrus bitkilərinin becərilməsi ilə tanış oldular. Ona ətraflı məlumat verildi. Və biz qaydanda şagirdlərə sual verdik. Həqiqətən də şagirdlərin çox böyük marağına səbəb olmuşdu bu tur aksiya. Bizim də bu günləri şagirdlərimizə suallarımız bəli, olacaq. Bəli, buyurun, indi şagirdlər də öz təəssüratlarını sizinlə bölüşürlər. İnanıram ki, xoş təəssüratlar da qayıtmışsınız, əziz dostlarımız. Nə kimi hadisələr yadınızda qaldı? Ən çox nəyi bəyəndiniz bu gəzinti çərçivəsində? Ən çox Həzə Aslanovun evimizəyini gəzmək daha çox yadımızda qaldı. Daha sonra Astara çay zavod fabrikini gəzmək. Çünki Azərbaycanda yeni texnologiyana əsasında qurulmuş bir zavod fabriki bizim marağımıza səbəb oldu. Eyni zamanda sitrus bağçalarını da gəzdik. Bunlar mənim yadımda ən çox. Bəs digər dostlar, sizin xatirə yaddaşınıza nə həkk olundu? Mənim üçün ən maraqlı olan Lənkəranın Tarix və Diyarşünaslıq Muzeyidir. Mən bu muzey sayəsində Lənkəranın etnografiyası ilə yaxından tanış oldum. Bundan başqa yoldaşım qeyd etdiyi kimi Həzə Aslanovun ev muzeyində onun qəhrəmanlıqla dolu öz həyatından bəhs olundu və biz bu söhbətdən böyük məlumatlar əldə etdik. Var mı digər təəssüratlarını bağışlamaq istəyən, bizimlə bölüşmək istəyən dostlarımız? Yoxdur, o zaman sizə digər sualları da verəcəm. Mustafa müəllim, sizinlə davam eləyə verilişimizə. İlk öncə ekran qarşısında oturan tamaşaçılara salamlayardım və Qafqaz Televiziyasına rəhbərliyinə və əməkdaşlarına minnətdarlığımı bildirirəm bugünkü verilişə dəvətə görə.
Ve siz bilirsiniz ki ülkemizi tanıyak Duraksiyası məhz ülke rəhbəri məhtərəm prezidentimizin tapşırıq ve tövsiyası ile hayatı keçirilir. Ve ben qeyd etmek istedim ki bunun mahiyyeti esas yetişmekte olan yeniyetme ve gənc nəslin Azərbaycan hakkında bilgilerini artırmak, həmçinin onların Azərbaycanın bölgelerinde adet ənənələrini tanış olmak əyani şekilde ve bir de ki bu Turaksiyanın esas mahiyyeti olan yeniyetme gənclərimizin intellektual səviyyəsinin artırılması istiqamətində atılan addımlardır. Bu Turaksiyanın mahiyyeti yetişmekte olan gənclərimizin Azərbaycan hakkında artık əyani bilgilerinin artırılmasıdır. Bu çok güzel bir aksiyadır ki bunu ölkə rəhbəri dəstəkləyib ve bu aksiyanı hayata keçiririk. Digər sualımız belədir ki, getdiyiniz yerlerde Qubanın tanıtımı için ne kimi işler görüldü, necə tanıtım edildi Quba? Anar müəllim, sizinle. Buyurun. Biz onu deyə bilərik ki, yəni bu tur aksiyada iştirak edən əsasən 9-11 sinif şagirdləridir. Həmin şagirdlər orada olarkən biz əvvəlcədən müəyyənləşdirilmiş hədiyələr, Quba rayonu haqqında olan bukletlər, onları götürürük və həmin deyək ki, getdiyimiz mərkəzlərə, muzeylərə, istehsal müəssisələrinə yəni, həmin bukletləri, hədiyələri təqdim edirik. Və bundan əlavə orada çalışan insanlar yaxınlaşırlar, maraqlanırlar. Yenə də rayonumuz haqqında məlumatlar veririk. Müsahibələr alırlar. Dövlət televiziyası və yaxud deyək ki, başqa televiziyalardan. Yəni burada ancaq təbliğat vasitəsi kimi rayonumuzun şagirdlərinin hansı bilik səviyyəsində olduğu nümayiş olunur. Yani bunları qeyd eləmək olar ki, yəni ki rayonumuz üçün belə təşəkkür edirik. Mehbar müəllimə, sizin də fikirlərinizi öyrənək. Əlavə eləyə bilərəm, bəli. Demək, bizim getdiyimiz bölgələrdə hər bölgənin, bilirsiniz ki, hər bir rayonda möhtəşəm Heydər Əliyev mərkəzləri var. Həmin Heydər Əliyev mərkəzlərində olan yeni yaradılan deyək ki, daha dərnəklər olur. Və Heydər Əliyev mərkəzlərində eksponatlar olur. Həmin eksponatlarla, yeniliklərlə şagirdlərimiz tanış olur. Və eyni zamanda o muzeylərin rəhbərləri bizə müraciət edirlər ki, öz fikirlərinizi o mərkəzdə fikirlərinizi yazasız, qeyd edirsiniz. Bir Qubalı kimi, Qubadan gedən nümayəndə kimi. Lənkəranda da, Astarada və Masallıda, eyni zamanda bundan əvvəlki turlarda da biz bu ənənəyə ənənəni davam elətdiririk və öz qeydlərimizi eləyirik. Digər tərəfdən də şagirdlərimiz bilirsiniz ki, çox gözəl şəraitə malik otellərdə gecəliyirlər, orada yemək yiyirlər. Bu şagirdlərimiz digər rayonlardan gələn şagirdlərlə 8-10 rayon bir yerdə səyahət edir. Bu turaksiyada iştirak edir. Digər rayonlardan gələn şagirdlərlə, digər rayonlardan gələn nümayəndələrlə söhbət edirik, fikir mübadiləsi aparırıq, şagirdlərimiz onlarla qaynayıb qarışır, dostluq əlaqələr qururlar. Bu da elə rayonumuzun orada təmsil olması deməkdir. Nə gözəl. Mustafa müəllim, bildiyimiz kimi bu aksiya çərçivəsində Qubaya qonaqlar gəldi. Bunlar haqqında biraz bizə danışardınız. Yəni Azərbaycanda bir neçə bölgə var ki, bu tur aksiyaya ev sahibliyi edir. O cümlədə Quba rayonu və Quba şəhəri bu tur aksiyaya ev sahibliyi edir. Və bura təxminən axırıncı tur aksiyadan danışırıqsa, 7 rayonun yeniyetmə gəncləri, məktəbliləri gəlmişdi Quba rayonuna. Və onlar bu 3 gündə əlbəttə ki, Quba rayonunun həm Quba şəhərində yerləşən tarix mədəniyyət abidələri, həmçinin Quba Azərbaycanlılarla kompakt yaşayan yahudilərlə, yahudilərin yaşayış tərzi ilə onların qəsəbə haqqında məlumatla tanış oldular. Və bir də uşaqlar, məktəblilər Quba rayonunun təbiəti, tarixi, mədəniyyəti və bir də ki, onun mətbəxi barədə məlumat topladılar. Bunun da məqsəd odur ki,
ümumiyyətlə şimal bölgəsi barədə. Ondan başqa onlar həm Qusar rayonunda oldular, həm Xaçmaz rayonuna getdilər. Və biz onları axşam asıda vaxta oturub sual verəndə ki, yəni bu Quba haqqında necə, Qubanı necə gördünüz? Və onlar son vaxtlar Qubada gedən böyük bir tikinti quruculuq işlərini, abadlıq işlərini çox bəyəndilər. Onlara o yolda olan Gənclər mərkəzi, Gənclər parkı çox maraqlı gəldi. Asan xidmət yeni qurulub. Onlar yeni struktur olan, yeni tikintilərdən olan abad layihəsi, abadla tanış oldular. Bu abad onlara çox maraqlı gəldi ki, doğrudan da abad, yəni ailə biznesi, asan dəstək mənasını verən bizim abad səhsalat mərkəzində 5 cür müxtəlif kənd təsərrüfatı məhsulları, həm konservatlar, həm də ki müxtəlif süd məhsulları, ət məhsulları hazırlanır. Bu onlar üçün çox maraqlı oldu. Həmçinin də ki onların daha maraqlı gələn isə Azər xalçada o gözəl Quba xalçalarının toxunması, bu yeni və qızlar üçün daha maraqlı oldu. Və Qubanın təbiətin biz gəzirdiyi ki, o təbiəti gəzən zaman yəni Qubaya ilk dəfə gələn uşaqlar deyirlər ki, biz Qubanı belə gözəl təsəvvür eləmirdik. Çünki Qubanın yəni gözləmədikləri bir təbiət mənzərələrlə rastlaşırdılar. Bu da ki, mən inanıram ki, hər bir bölgə gənci için, onun gələcəyi için əyanı bir yaddaşdır ki, mən Qubada oldum, Qusarda oldum və şimal bölgəsində oldum və bu şimal bölgəsi doğrudan da Azərbaycanın digər gözəl güşələri kimi, bölgələri kimi doğrudan da təbiəti xüsusi vəftunluğunda olan bir təbiəti var. Mən də sizin fikirlərinizə qatılıram, çünki Quba o qədər gözəldir ki, Qubada gəzib dolanan hər bir kəsin hafizəsində, yaddaşında müəyyən bir iz qoyur. Əziz tamaşaçılarımız, valideynlərdən birini də bu günləri studiyamıza dəvət etmişik, çünki bizə maraqlı idi. Bu layihə bu layihəni daha doğrusu valideynlərimiz necə qarşıladı? Xoş gəlmisiniz bir daha. Çox sağ olun. Bizə maraqlı idi. Görəsən, sizin fikirləriniz necədir bu layihə haqqında? Çox sağ olun. Mən minnətdaram bu aksiyanı təşkil edənlərə. Amma mən özüm tələbə olmuşam. Mən tələbə olduğum vaxt Azərbaycanı gəzmədiyim köşəsi olmayıb. Ancaq indiki cavanların belə gedib gəzməklərim, Azərbaycanı tanımaqlar mənim üçün biraz nostalji hissləri oldu. Biraz da ki, mən fəxr elədim ki, məsələn, bizim gənclər üçün belə bir şərait yaradırlar ki, onlar gəlib bizim vətənimizi görürlər, vətənimizlə tanış olurlar, vətənimizin digər bölgələrində yaşayan etnik xalqların adət-ənənələrinə tanış olurlar. Lənkəran bilirik ki, Lənkəran, Cənub zonası ümumiyyətlə biz bilirik ki, orada talış etnik qrupların yaşadığı bir məskəndir. Orada onlar talışların bir necə həyat tərzi keçirdiklərini, hansı mətbəxə malik olduqlarını daha yaxından tanışırlar. Bir bax, onun kitabını oxusun, bir öz gözlərini görsünlər. Və bu aksiyanı mən alqışlayıram və çox şadam ki, mənim evladım da həmçinin bütün Quba gəncləri orada iştirak ediblər. Quba həmişə intellektual səviyyəsi yüksək olan bir yer olub və orada onlar intellektual yarışları inkişaf edib, iştirak ediblər. Mən neçə dəfələrlə Mehbar müəllimənin özünə danışmışam telefonla ki, məsələn, arxayın olmaq üçün ki, hətta evladım mənə deyib ki, atana rahat olma, hər şey yaxşıdır, çox gözəldir. Dövlətimiz arxayındır ki, onun belə gənci var. Gənclərimiz də arxayındır ki, onların yanında belə bir dövlətimiz var. Bizim gənclərimiz öz dövlətimizi həmişə sədaqətlidirlər, hökumətimizə isə vətənimizə sevgi ilə böyüyürlər, dövlətimizə sədaqətlə xidmət edirlər. Mən bu qədər. Təşəkkür edirik fikirlərinizə görə. Bir məsələ qeyd edeyim. Yəni bu turaksiya cənab prezidentimizin tapşırığına əsasən təşkil olunur və rayon icra hakimiyyətlərinə tapşırılır. Rayon icra hakimiyyətləri bütün rayonlarda bu təşkilatı işlərlə məşğul olurlar. Digər bir tərəfdən vətənpərvərliyi baxımından çox müsbət təsir edir. Çünki şagirdlərimiz getdiyi yerlər hamısı tarixi yerlərdir. Onların iştirak elədikləri, məsələn, olduqları yerlər Heydər Əliyev mərkəzidir, Gənclər mərkəzidir, Tarix Diyarşınaslıq muzeyidir və digər tarixi baxımından, bir yaxud şagirdlərimiz qeyd elədi, Həzə Aslanovun ev muzeyi, sonra biz orada daha bir tarixi yerdə olmuşuq, məsələn, orada mayaq binası var, o mayaq binası vaxtı ikən, yəni qala adlanan yerdə ora bildiyimiz kimi Lənkəran xanlığı 18-ci əsrin 2-ci yarısı Lənkəran xanlığı olub və həmin o xanlığın yerləşdiyi ərazilərdən biridir və həmin
ərazilərdə biz olarkən orada bizim müşahid edən şəxslər ətraflı məlumat verirdilər bu barədə. Bütün bunlar da şagirdlərimizdə bir daha öz tarixi yaddaşlarını təzələyir və bizim Respublikamızdan və ondan əvvəlki dövrlərdə Azərbaycan ərazisində mövcud olmuş dövlətlərin, həmçinin xanlıqların yəni hansı tarixə sahib olduğunu bir daha şagirdlərimizin yaddaşında bir dəfəlik əkk eləyir. Nifarə xanım, var mı sizin də əlavə fikirləriniz? Deməli, həqiqətən də bu tur aksiyanın şagirdlərin vətənpərvərlik ruhunda tərbiyə olunmasında böyük əhəmiyyəti var. Çox böyük əhəmiyyəti var. Çünki bayaq qeyd elədiyim kimi şagirdlərimiz bu şimal bölgəsindən cənub bölgəsinə səyahət eləyirlər və bir daha Azərbaycanımızın gözəlliklərinin öz gözləri ilə şahid olurlar. Və onlarda vətənpərvərlik hissi formalaşır. Başa düşürlər ki, Azərbaycanın hər bir bölgəsi gözəldir. Hər bir diyarı gözəldir. Mən bir şeyə qeyd eləmək istəyirəm. Astara şəhərində, Astarada biz Astaraya səyahət eləyəndə bayaq unutdum. Astarada dəniz kənarı bir rayondur. Dəniz kənarında gözəl bir bulvar kompleksi yaradılıb. Uşaqların çox böyük marağına səbəb oldu. Onlar inanmırdılar ki, demək Bakı şəhərində bulvar var. Şagirdlər indi öz valideynləri ilə bu bulvarda istirahət eləyiblər. Amma onlar inanmırdılar ki, bölgədə dəniz kənarında bu cür, bu formada çox yaraşıqlı, geniş ərazidə bulvar təşkil olunsun və bu əhalinin istifadəsində verilsin. Bu özü bir elə vətənpərvərlik tərbiyəsidir. Ki, hər bir bölgəyə eyni cəhətdən qayğı göstərilir, hər bir bölgə yeni tikililərlə inkişaf etdirilir. Şagirdlərin böyük ruh yüksəkliyi ilə qayıtmasının səbəbi də o oldu ki, o öz gözləri ilə gördülər ki, həqiqətən də bizim bölgələrimiz çox gözəl, tarixin və yeni yaradılmış infrastruktura malik bir bölgələrdir. Mustafa müəllim, sizin də fikirlərinizi öyrənərdik vətənpərvərliyi mövzusunda. Çox sağ olun. Bu tur aksiyanın əsas məqsədlərindən biri də iştirak edən məktəblilərin, yeni və gənclərimizin vətənpərvərlik hisslərinin aşılanmasıdır. Bu aksiyanın əsas məqsədlərindən biri. Mən ilk başlayırıq biz o uşaqların gəldiyi gün, onları qarşılayandan sonra ilk əvvəl bilirsiniz ki, Azərbaycanın qurulub yaranmasında, onun bugünə, bugün inkişafa gəlib çatmasında əlbəttə Ulu Öndər Heydər Əliyevin böyük xidmətidir. Və Azərbaycan onun əl işidir və öz, bu haqda biz əsas birinci olaraq Heydər Əliyev mərkəzinə, bütün aksiya iştirakçılarını Heydər Əliyev mərkəzinə tanış edirik. Heydər Əliyevin həyatı ilə onun həyatda göstərdiyi Azərbaycan üçün etdiyi xidmətləri, həmçinin Azərbaycanın bugünkü inkişafını da gənclərimizin hər tərəfli həm təhsildə, həm idmanda, həm digər sahələrdə uğurlar əldə etməsi üçün atdığı addımlardan, verdiyi sərəncamlardan, həmçinin qəbul etdiyi dövlət proqramlarından ki, onu bütün o gənclərimizə aşılanır. Və siz bilirsiniz ki, Qubada Soyqırım Memorial Kompleks var ki, orada 1918-ci ildə erməni daşnaqları tərəfindən xalqımızın başına, o cümlədən Qubada törədilən soyqırım kimi qəbul olunan Quballıların başına gətirilən müsibətdən ayağını şəkildə o yeniyetmə gənclərə göstərilir. Onları orada Qubada törədilən, nəinki Qubada, həmçinin Lənkəranda, Şamaxıda, Bakıda və digər qırğınlar törədilən bölgələr haqqında orada məlumat verilir və mən inanıram ki, təkcə bu həm Heydər Əliyev mərkəzində verilən, göstərilən o aparılan təbliğat, həmçinin soyqırımı ayağını onların görməsi bu bir növ elə o gənclərimizdə vətənpərvər hisslərin aşılanmasına böyük bir dəstək olur. Və mən istərdim ki, gələcəkdə, yəni bu olacaq, ölkə rəhbəri möhtərəm prezidentin apardığı siyasət və bizim torpaqlarımızın, işğal altında torpaqlarımız dala qayıtsın. Əsas biz o məktəbliləri, o duraksiyaları Allah qoysa biz Qarabağda keçirək. Qarabağda bizim məktəblərimizi aparaq və onları bu Qarabağda bizim adət-ənənələrimizə tanış edək. Bu inanıram ki, hər bir şagirdin, hər bir
vətənpərvər vətəndaşın arzusudur ki, işğal olunmuş torpaqlarda da bu kimi aksiyaları keçirə bilər. Mustafa müəllim, istərdim hələ digər sual da sizə səsləndirim. Qubaya hansı bölgələrdən təşrif buyurdular gələn qonaqlar və neçə nəfər idi? Quba rayonunda Turaksiya çərçivəsində Rehti rayonundan gənc və gənclər iştirak edirdi. Cənub bölgəsindən Lənkəran, Astara, Lerik yardımı rayonları, Şirvan rayonu, həmçinin də Neftçala və Zərdab rayonlarının ümumilikdə 240 gənc və gənc bu Turaksiyada iştirak etmişdir. Anar müəllim, sizinlə verilişimizi davam etdirək. Tur aksiya iki mərhələdə təşkil olunub. 15-18 mart və 23-26 mart tarixlərdə. Artıq birinci tur başa çatdı. Birinci tur çərçivəsində demək olar ki, Respublikamızın Quba bölgəsi daxil olmaqla Cənub, Gəncə şəhəri və ətraf rayonlar və Qəbələ. Qəbələ şimal-qərb istiqamətində həmçinin Naxçıvan Muxtar Respublikasına təşkil olunub. Yəni, artıq birinci mərhələ başa çatıb. Demək olar ki, Respublikamızın bütün rayonları bu Turaksiyada təmsil olunur. İkinci mərhələdə, yəni bir rayon Turaksiyada bir dəfə təmsil olunur. Artıq Quba məktəbləri deyək ki, birinci Turaksiyada iştirak ediblər. İndi ikinci Turaksiyada da digər iştirak eləməyən rayonlar iştirak edəcəklər. Mən onu deyə bilərəm ki, bizim Turaksiyada 40 məktəbli seçilmişdi. Məktəblərin seçilməsində deməli, fən olimpiadlarının qalibləri, rəsim, musiqi, rəsim şagirdlər. Yəni, fəal şagirdlər nəzərdə tutulur. Əvvəlcədən müəyyənləşdirir ki, bu şagirdlər iştirak eləməlidir və həmin şagirdlər də bu turaksiyada iştirak eləyiblər. Aksiyaya qatılmaq üçün il boyu hazırlıq gedir. Nə mənada il boyu hazırlıq gedir? Məsələn, biz bilirik ki, ildə iki dəfə bu aksiya həyata keçirilir, noyabr və mart aylarında. Buna görə də bizim şagirdlərimiz intellektual yarışlarda iştirak edirlər. Digər tərəfdən olimpiadada iştirak edən şagirdlərimiz olur. Və dərsdə, təhsildə fərqlənən şagirdlərimiz var ki, biz onları nəzarətdə saxlayırıq. Bilirik ki, həmin şagirdlərin Turaksiyada iştirak etməsi daha faydalı olar ki, digər bölgələr haqqında daha ətraflı məlumat əldə edərlər. Həm də bir növ həmin şagirdlərin deyək, stimul verici bir hal kimi olimpiada iştirakçısı olsun və yaxud intellektual yarışların iştirakçısı olsun, bu onlara daha xeyirli olur. Bu tur aksiyada da, mart aksiyasında da bizim 40 nəfər şagirdimiz iştirak edib. Həmin şagirdlərin içərisində əlaçı intellektual yarış var, televiziya yarışması, ictimai televiziyada verilir. Həmin intellektual yarışda finalçı şagirdimiz var idi. Bir nəfər şagirdimiz finalçı olmuşdu və həmin şagirdi biz Turaksiyaya daxil etmişdik. Olimpiada iştirakçıları var idi. Son birinci, olimpiadanın birinci mərhələsində qalib olan şagirdlərimiz var idi. Demək, bir nəfər şagirdimiz ümumi lideri Heydər Əliyevin anadan olmasının 96-cı il dönümünə həsr olunmuş ən yaxşı təqdimat müsabiqəsinin qalibi Alekseyevka məktəblisini daxil etmişdik. Və digər şagirdlərimiz də yenə də təhsildə digər yarışlarda fərqlənən şagirdlər idi ki, biz şagirdləri bu Turaksiyaya daxil etmişdik. Və bunun üçün də bayaq qeyd elədiyim kimi il ərzində biz bunları nəzərə alırıq və qeyd eləyirik ki, həmin şagirdlər bu Turaksiyada iştirak etsinlər. Təşəkkür edirik. Anar müəllim, istərdim elə verilişin son dəqiqələrində intellektual yarışlar haqqında da biraz bizə məlumat verərdiniz. Bəli, bildiyimiz kimi Turaksiya 4 gündən ibarətdir. Turaksiyanın 3-cü günü şagirdlər arasında kim nə harada intellektual oyunu keçirilir. Bu tur aksiyalarda ümumiyyətlə rayonumuz həmişə yüksək nəticələr göstərir. Bu vaxta kimi komandalarımız 2 dəfə 3-cü yeri, 2 dəfə isə 1-ci yerə nail olublar. Bu dəfəki tur aksiyada da çox yüksək nəticələr göstərdilər. Belə ki, səsləndirilən 24 sualdan demək olar ki, komandalarımız ikisi 14-15 suala cavab verdilər. Digər isə 13 suala. Belə komanda hesabında 4-cü, 5-ci yerləri bölüşdürdülər.
Təşəkkür edirik. Əziz dostlarımız, bilirəm ki, sizin hafizənizdə çox şeylər yadda qaldı. İstərdim onlarla bizimlə biraz bölüşəsiniz. Mən Zeynal Abajalə ölkəmizi tanıyaq turaksiyasında iştirak etmişəm və buna görə çox xoşbəxtəm. Bizə bu şəraiti yaratdığına görə ilk öncə möhtərəm prezidentimiz Cənab İlham Əliyevə, daha sonra icra başçımız Ziyəddin Əliyevə öz təşəkkürüm, bütün yoldaşlarım adından öz təşəkkürümüzü bildirirəm. Çox sağ olun. Biz də sizin təşəkkürlərinizə qoşuluruq. Ümumiyyətlə, bu aksiyalarda əməyi olan, zəhmət olan hər bir kəsə təşəkkür bildiririk. Var mı digər sözü, sualı olan? Mən Osmanzadə Lalə, tur aksiyasının bir iştirakçısı kimim. Bu keçirilən yarışlardan, gəzdiyimiz, gördüyümüz tarixi yerlərdən çox böyük zövq aldım və bu aksiyanın təşkil olunmasında əməyə keçən hər bir kəsə öz təşəkkürümü bildirirəm. Biz Qafqaz Televiziyasının adından hər birinizə təşəkkür edirik, gəldiniz, iştirak etdiniz. Və eyni zamanda, əziz tamaşaçılarımız, hər birinizə ayrı-ayrılıqda təşəkkür edirik bizi izlədiyinizə görə. İnanıram ki, bugünkü mövzumuz da digər verilişin mövzuları kimi hər birinizin xoşuna gəldi. Və Qafqaz Televiziyasının efirində sizi sizə göstərən Gənclər Klubunda bugünlük bu qədər. Gələn görüşlərdə görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın.